بسم الله الرحمن الرحيم. أحيي قلبك بالموعظة، قلب في موعظة و نصيحت لدريلت. حضرتين بو مبارك كلامي insanın diqqətini bir neçə şeyə yönəldir. Demək, qəlblərin də ölüsü və dirisi olurmuş. Qəlbin diriliyi təkcə döyünməsində deyil. Ölü qəlb moizə eşitməyən qəlbdir. Qəlbin dirilməsi üçün vasitə moizədir. Böyüklər ən azı həftədə bir dəfə insan qulağı moizə eşitməlidir buyurublar. Moizə o qədər əhəmiyyətlidir ki, Əziz və əzəmətli Peyğəmbərimiz sallallahu aleyhi və aleyh bəzən öz səhabəsi Salmana Ya Səlman, izni, ey Səlman, məni moizə elə buyurardı. Tarix boyu görkəmli fəqihlərimiz moizə eşitmək üçün bəzən öz tələbələrinin əxlaq dərslərində iştirak eləyər, onların nəsihətlərini dinləyərdilər. Əhyi qəlbəkə bil moizə, ey əziz balam, qəlbivi moizə ilə dirild. Və əmithu biz-zəhadə və zahidliklə öldür. Yəni, dünyadan qırmaqla qəlbində olan batil istəkləri, əl çatmaz put arzuları öldür. Və qəvvihi bil-yəqin, yəqin vasitəsilə onu gücləndir. Şək şübhəni qəlbindən çıxarmaqla ona güc ver. Və nəvvirhu bil-hikməh və hikmət vasitəsilə onu işıqlandır. Elm və hikmət təqribən eyni mənanı daşıyır. Lakin hikmət adətən əməli cəhətləri, elm isə nəzəri cəhətləri ifadə eləyir. Mənim balam, elm və hikmətlə qəlbivi nurlandır. Və zəllilhu bi-zikril-maut və ölümü çox xatırlamaqla onu ram elə. Qəlbivi ram elə, ölümü daim gözünün qabağında olan insanın qəlbi dünyaya bağlanıb, batil istəklərlə çılğınlıq eləməz. Qəlbi ram eləməyin, onun cilovunu yığmağın ən yaxşı yollarından biri məhz ölümü tez-tez xatırlamaqdır. Vaxtaşırı məzarlığa getmək, tək başına xəlvət bir yerdə əyləşib təfəkkür eləmək, Bu iş üçün olduqca təsirlidir. Allah bu nurani ata nəsiyyətlərini hamımızın qəlbində təsirli qərar versin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkatuh.